Onların barəsində danışanda qamətimiz dikəlir, qürurumuz yüksəlir, sinəmiz fərəhlə dolur. Onlar torpağı vətən, xalqı qəhrəman, Qarabağı azad, Şuşanı bəxtəvər edən oğullar idi. Qəhrəman oğullarımızdan biri də Elşən İsmayılovdur. İsmayılov Elşən İsa oğlu 25 mart 1997-ci ildə Şəmkir rayonu Seyfəli kəndində anadan olub. 2003-2014-cü illərdə şəhid Faiq Ələkbarov adına orta məktəbdə təhsil alıb. 2015-2016-cı illərdə hərbi xidmətdə olub. Elşən vətən müharibəsi başlayanda silaha sarılaraq ön cəbhəyə atılır. Ayın axırıncı zəngi ayın 6-sı gəldi. Ayın 6-sı, ayın 7-sı olar Şuşaya qaldırırlar. Ayın 7-si Şuşada döyüşürlər, yaralı daşıyır, nəmi onlarla deyim, nəmi 50 deyim, nə. Axırıncı dostu vardı Asif, Akıstafadan idi. Onu çıxardarkən, zambir dostu bir ay, neçə gün idi bir yerdə idilər ona. O şəhid olarkən, onu çıxardarkən şəhid olur. Bazılar dedi ki, atamın adı günüdür ama qoy atama bir tort pişirək Gəncədə yaşayırlar, Gəncədə gətirir. Dedim, yox Elşən burada yoxdur, müharibədədir, yox istəmirəm tort sat. Atasının ad günü, günü şəhid olub. Üç bazıdan sonra dünyaya gəlmişdi. O dünyaya gələndə neçə qurban kəsmişdi. Onu çox arzulamışdım ki, dünyaya gəlsin. Amma tez itirdim. 23 yaşına idi ki. Tez itirdim onu. Vətənin igid oğlu 44 günlük zəfər tarixinin ilk günlərindən döyüşlərdə olub. Qəhrəmanımız düşmənlə döyüşməkdən savayı odun alovun içindən döyüş meydanından yaralı hərbçilərimizi tibb məntəqələrinə yetişdirmək üçün də əməyini ortaya qoyub. Bir dəfə biz haradasa 3-4 gün onlar aç su gedirdik də. Demək onlar yemək filan, heç bir şey yox idi. Səhər-səhər idi. Şuşa, Laçın yolunda çıxmışdı ora. Orada səhər durduq, daha doğrusu elektrik stansiyası var. Elektrik stansiyası yanında neçə gün demək olar atsızlıq dayanmışıq. Səhər-səhər noyabrın 8-ci günü bir də baxdım Elşən məni axtarır. Gəldi ki, baxdım bir dənə belə bir konserv qutusu var. İçərisində bir burt bir belə tikəsi var. Balıq tikəsi. Yaxınlaşdı ki, mətləb, sən axtarıram ayaqdan. Haradasan, dedim ki, buradayam. Qayıtdı ki, bəs bunu tapdım yeməyə, gəl böyle yiyək. Son yediğimiz tikəvə oldu onunla. Elşən İsmayılov 8 noyabr günü müqəddəs Şuşa torpaqlarında şəhid adını qazanıb. Həmin gün atasının doğum günü idi. İgid oğul doğum günündə atasına edə biləcəyi ən böyük hədiyəni, zəfəri, Şuşanın azadlığını və şəhid atası adını bağışlayır. Elşən tam fərqli uşaq idi. Yəni, 3 bacıdan sonra bir olan bir oğul idi. Düzdür, bizdən balaca idi, amma biz onu özümüzə böyük bilirdik. Atamızdan sonra ata yarısı bilirdik. Biz çox sözü atamıza deyə bilmirdik, amma qardaşımıza deyirdik. Nə lazım olurdu? Yəni, bir sözümüzü heç vaxt iki eləməyib, heç vaxt. Elə qardaşı idi. Sentyabrın 29-cu günü Elşən mənə zəh vurdu, mən uşaqları hazırlığa aparmışdım. Elşən mənə zəh vurdu ki, biz hələ mənə çağırış gəldi, mən gedirəm, vayinkomatdayam, mən gedirəm. Siz gəlin mamanın yanına, ata ilə mamanı tək qoymayın. Mən həmin gün Elşənə söz verdim ki, Elşən, gedirəm mama gilə. Narahat olma, heç vaxt gözün arxada qalmasın ki, arxada mama ata təkdir. Amma özündən müğayyət oldu. Yəni, bizim səndən başqa heç kimimiz yoxdur, həqiqətən. Bir bacı üçün qardaşdan başqası yoxdur. Düzdür, ata, ana, amma qardaş tam fərqlidir. Yaralılarımıza kömək edir. Yüzlərlə yaralıları döyüş meydanından çıxarıb. Sonra martın, noyabrın 6-sı axırıncı zəngi olub. Ondan sonra əlaqəmiz tamam kəsilib. Yəni, o bizim qardaşımız deyildi. Biz onu qardaş kimi böyütməmişdik. Biz onu bala kimi böyütmüşdük. Biz onu elə bala kimi bəsləyib böyütmüşdük. Yəni, bizim sözümüzə baxırdı. Biz nə deyirdik, ancaq ona baxırdı. Bizlə həm sirdaşıydı, həm qardaşıydı, həm balaydı. Şəhid Elşən İsmayılov vətən uğrunda Şuşanın azad olunmasına görə və cəsur döyüşçü medalları ilə təltif olunub.